Səməd Vurğunun Vaqif dramı. Dram 1937-ci ildə yazılmışdır və tarixi mövzudadır. Əsərdə iştirak edənlər Vaqif, 18-ci əsrin məşhur Azərbaycan şairi, Ağa Məhəmməd Şah Qacar İran hökümdarı, Vidadi Vaqifin müasiri və yaxın şair dostu, İbrahim xan Qarabağ xanı, Eldar xalqın zülmü və Qacar basqını əleyhinə üsyan qaldırmış kəndlilərin başçısı, Kürd Musa Arşaq Eldarın dəstəsindən olan dostları, Xuraman Vaqifin həyat yoldaşı, Əli bəy Vaqifin oğlu, Gülnar Əli bəyin sevgilisi, Əminə Gülnarın anası, Tükəzvan Vidadinin həyat yoldaşı, Vəzir Qacarın vəziri, Təlxəy İbrahim xanın təlxəyi, Şaliko, Tamara, Kiçik Gürcü Qacar tərəfindən əsir alınmış gürcülərdir. Şeyx Alı Qarabağ şeyxidir, İlyas Eldarın dəstəsindən soxulmuş casus, Sərkərdə Qacar qoşunlarının sərkərdəsi, Zülfüqar Teymur Qacarın əleyhdarlarındandır, Əhməd kişi Qurban kişi kəndli, Qasım Murad çobanlardır. Bundan başqa əsərdə kəndlilər, qaçaqlar, əsgərlər, elçilər və başqaları da iştirak etmişlər. Əsərin birinci pərdəsi Vidadinin namaz üstündəki sözlərində, arvadı Tükəzvanla söhbətində zəmanədən narazı olduğu aydın duyulur. Cavad xanın elçiləri Vidadinin saraya dəvət edirlər. O, dəvəti qəbul etmir. Qarabağ xanının sarayında yaşayan Vaqif gözlənilmədən gəlir. İki dost səmimi görüşür, Vaqif kəndlilərlə mehriban söhbət edir. Hiss olunur ki, Vaqifin ürəyi xalqın yanındadır. Vaqif gəlişinin səbəbini açıb söylüyür. O, Vidadini və Tükəzbanı Əli bəyin toyuna dəvət edir. Vidadi dəvəti qəbul edir. İkinci şəkil Şuşa qalası, xan sarayı, Vaqifin evi. Toy məclisi, oyun. İbrahim xan yanında da adamları gəlirlər. Hamı qalxıb bunlara baş əyir. İbrahim xan Çox gözəl, Vaqifi çağırın görək. Bəyöz toyunda oynasın gərək. Vəzir, xeyir işiniz xeyli mübarək. Ağ günlərə çatsın sizin Əli bəy. Ancaq çıxarmasın bizi yadından. Vaqif, görək, bu növrağı pozmasa zaman. Yenə də şikayət. Gəl inan ki sən, nə qədər mən sağam, kef edəcəksən. Eşikdə tüfəng atılır və ura səsləri ucalır. Gəlini gətirirlər. Anam, bacım, qız gəlin. Əl əyağı düz gəlin. Yeddi oğul istərəm, bircə dənə qız gəlin. A qızım, üzümdən götür duvağı. Qoy açıq görünsün ayın qabağı. Açıq yaşamışdır bizim nənələr. Kəfəndir abalam sərapərdələr. Hamıda heyrət, hərəcan görünür. Gəlin öbür otağa aparırlar. Bu arada Eldar çiynində bir quzu içəri daxil olur. Vaqif deyir, Of, dostum, qardaşım, xoş buyurmusan. Səndə dağ havası duyuram inan. Sizdən ayrılmıyır könlümün quşu. Ellərdə görürəm hər qurtuluşu. Möhtərəm şairə salamlar olsun. Bu dünya durduqca o da var olsun. Aha, heç saymıyor bizi bu hərif. Görünür, dadmamış qüvvətimizi. Bir bax gözlərinə, baxışı qandı. Kəndə qarşıqlıq salanlardandı. Vəzir, çoban çoluq məclisidir bu. Düzü gözləməzdim sizdən heç bunu. Necə gözləməzdin? Lap yersiz, nahaq. Yox bir başa keçsin çiynində çomaq. Əziz qonağımdır, dostumdur Eldar. Xanın huzurunda nə ölümü var? Bu mənim evimdir, siz qonaqsınız. Qonağı sevərlər, lap nahaqsınız. Qonağa bir bax. Hər yoldan ötəni başa çıxardaq. Onun görkəmindən iyrənməyin siz. Bir kəndli babadır, vicdanı təmiz. Dilindən düşməyir gözəl nəğmələr. Ən böyük ürəklər, yetkin ağıllar. Ellər dünyasında yetişir, bilin. Namusu, vicdanı təmizdir elin. Doğrusu yorulub bezikmədin sən, elə durub-durub ellər deməkdən. Canım, dalaşmayın, mən gedim. Dayan, başqadır könlümdə gülən xaniman. Geçsin gərməsini ayaqlamağa. Buyruq sizinkidir möhtərəm ağa. Ancaq olmasaydı kasıb kəndlilər, bunca qudurtmazdı sizi simuzər.
Eldar məclisi tərk edir, onu tutmaq istəyirlər, adamlar arasında ixtişaş düşür. İbrahim xan deyir, qoymayın, tez olun, tutun Eldarı, ona da göstərin daş zindanları. Qudurtdun bunları doğrudan da sən, bəlkə də özün sən ona dil verən. Xeyr, yanıldınız ona dil verən, göz ilə dünyada alovlar görən. Kəndistan yeridir, bəli, kəndistan. Bəzən tanrıya da ağ olur insan. Yaxşı, danışarıq. Toy adamları dağılır, Vaqif gəzinir, vidadi heyrətdədir. Bu da haqqı salam, bu da duz çörək. Dünyada dərd varmı mənim dərdim tək? Bu xan bir ilanmış, saray yuvası. Zəhrimar qoxuyur onun havası. Vaqif, sabah məni yola sal gedim. Torpaq evciyimi ziyarət edin. Orada da dünyanın zövqü, ləzzəti. Sən də öz boynundan at bu minnəti. Kəndimizə qayıt. Yox, qayıtmaram. İş ki belə düşdü, meydanda varam. Əl çək bu təslikdən, qulaq as mənə. Ölsəm də ölməyim, xoşdur mərdanə. Sən öz dediyindən dönməyəcəksən. Səni yalqız qoyub gedərmərəm mən. Ata, həbs etdilər yazıq Eldarı. İnsan uçuracaq daş zindanları. Zəncirsiz, zindansız günlər gələcək. Bizə təsəllidir, böyük gələcək. Bəs Eldar nə olsun? Heç, nə dərdi var? Vaqif ölməmişdi, onu qurtarar. Oğlum, xeyir işin mübarək olsun. Dünyanın kefini, ləzzətini çək. Mənim də ürəyim hələ cavandır. Yaşayaq bir təhər, bu da zamandır. Vaqif Əli bəyin alnından, Əli bəy də Vaqifin əlindən öpür, o eləcə də Vidadi ilə öpüşüb gedir. Vidadi deyir, ağıllı baladı, Allah saxlasın. Könlümdə dünyanın bir sirri vardı. Ah, duyan, düşünən nə bəxtiyardı. Dəryalar üstündə süzən sonalar. Siz, ey güz göyüzündə uçan durnalar. Deyin, xoşbəxtən mi? Kişi, bu nə işdir, küsüb getdi xan? Qoy küssün özünün qanacağından. Bir el ağasıydı əvvəlki ərim. Öz qapım, öz evim, öz nökərlərim. Hamısı qulluğumda hazır durardı. Rəhmətli gündə bir məclis qurardı. Buna da bir böyük vəzir dedilər. Başımı, beynimi ovub yedilər. İnandım, dedim ki, nə xəyalı var? Yəqin ki, bundan da öz cəlalı var. Bu ki, qoltuqlarda gəzib dolanır, çox vaxtda su kimi rəngi bulanır. Elə dərd tökülür qaşqabağından, amma çox razıyam qanacağından. Şairdir, görünür düzülqarı var. Nə gözəl, nə şirin kəlamları var. Eh, bir də bunlardan mənə karaşmaz. Nə var, fikirdəsən səy, ey sərvinaz? Amandır, örtməsin, ey nazlı niyar. O ay camalını qara buludlar. Niyə, nə dərdin var, Allaha şükür. Hara baxırımsa, xeyir görünür. Yox, sənin səsində bir titrəyiş var. Gəl məndən gizləmə, at söylə aşkar. Heç, biraz incidir məni bu qürbət. Yox, bu da olmadı, düz danış, afət. Yalan yaraşmıyor gül dodaqlara. Bıy, yaxşı, nə deyim mən bəxti qara? Aha, bundan danış, danış görüm sən, niyə öz bəxtinə qara deyirsən? Deyirlər ki, sən, nə, təzə xəbər? Nə bilim, doğrusu, danış. Deyirlər, səni vəzirlikdən qovlayacaq xan. Aha, bəs elə bu? Bəli, Xuraman, Xuraman, gör nəyə xəyalındasan? Qəfəsdə quş kimi yaşayıram mən. Nə sənin gördüyün bu saray, bu yurt, nə də dişlərində qan donun o qurd. Bu tərlan könlümü ovlaya bilməz. Dərdin elə busa, lap arxayın gəz. Bəs səni, bəs səni, nə, çıxarsalar? Necə dolanarıq, dilənçilər tək? Bizə qəhət olmaz bir parça çörək. Qorxma, bəxtinə də söyləmə qara. Kaş ki, düşməyəydim bu saraylara. Yanıldım, doğrusu uyub aldandım. Başqadır könlümdən mənim ilk andım.
Elə şirin-şirin danışmağım var. Yox, sərraf gözüdür mənim bu gözüm. Özüm tutduğuma heyranım özüm. Gözüm su içməyir heç xuramandan. Onu başqa ruhda böyüdüb zaman. Deyəsən, şöhrəti çox sevir qadın. Ah, mənsəb, ah, şöhrəti yaranmasaydın. İkinci pərdə. Üçüncü və dördüncü şəkillərin qısa məzmunu. İbrahim xan qonşu dövlətlərin təzyiqlərindən narahatdır. Vaqifdən məsləhət almaq istəyən xan ondan məzəmmət eşidir. Vəzir xanı zalimlıqda, xalqla ədalətsiz rəftar etməkdə günahlandırır. Vaqifin qacara yazdığı sərt cavab məktubu göndərilir. Qızına baş çəkməyə gələn Əminəni Vaqifin evindəki mehribançılıq sevindirir. Xuraman isə başqa cür fikirləşir. Vaqifin fikirli, düşüncəli davranışı, var dövlətə biganə olması onu açmır. İbrahim xandan göstəriş alan qarı və şeyx Xuramanı Vaqifdən boşanaraq İbrahim xana ərə getməyə razı salırlar. Əhvalatdan xəbərdar olan Gülnar Xuramanın qərarını Vaqifə bildirir. Vaqif sarsılır, lakin Əli bəyin Xuramanı cəzalandırmasına icazə vermir. Üçüncü pərdədə 5-ci və 6-cı şəkillərin qısa məzmunu. Ordugahında Qarabağ xanından cavab gözləyən Ağa Məhəmməd Şah Qacarı Vaqifin yazdığı məktubu məzmunu hiddətləndirir. Şuşanın təslim edilməyəcəyini bilən Qacar qəzəbini soyutmaq üçün əsir gürcü qardaşlarını bir-biri ilə vuruşmağa sövq edir. Qarşılıqlıqdan istifadə edən qapçı gürcü əsirlərinin Tamaranın və qardaşlarının qaçmasına imkan yaradır. Onlar dağlarda məskən salan qaçaq Eldarın dəstəsinə rast gəlirlər. Eldar gürcüləri hörmətlə qarşılayıb qonaq gedir. Sonra vətənlərinə yola salır. Əli bəy vasitəsilə Vaqifdən sifariş alan Eldar Qacarın qoşununa hücuma keçir. 7-ci şəkil. Dağlıqda arxada şiddətli top səsləri, tüfəng səsləri eşidilir. Dağ arxasından Qacarın ordusu tərəfindən yandırılmış kəndin alovları göyə qalxır. Uzaqdan arvad uşaq fəryadları eşidilir. Qacar yanan kəndin alovlarını dağ başından seyr edərək deyir. Yan, yan, tərlanların yaşıl yuvası, ruhuma can verir ölüm havası. Çıxsın asimana odlar, alovlar, göylərdən od töksün yerə rozigar. Yan, yan, kömür olsun hər qaya, hər dağ, baş əysin kökmümə bütün Qarabağ. Mənim vicdanım da qəlbim də qandır, dünya qan üstündə bir xanimandır. Buyruq sizinkidir, adil hökümdar. Sizdə fəzilət də, ədalət də var. Qapçı qaçaraq yaxınlaşır. Şahım, bağışlayın huzurunuza, bir kəndli gəlmişdir, sözü var sizə. De gəlsin. Gəl, ata, gəl, budur Qacar. Qoca kəndliyə yaxınlaşır. Sizə bir sözüm var, böyük hökümdar. Mən bu yanan kəndin axsaqqalıyam. Ellərin dərdindən biraz halıyam. Yanır od içində körpə uşaqlar. Bizim kəndlilərin nə təqsiri var? Əmr edin dayansın yanğınlar barı. Xaraba qoymayın bu obaları. Bu dağlar qoynunda aslan yatmışdır. Burada Koroğlular at oynatmışdır. Qacar hiddətlənərək qocanın səsini kəsir. Yaxşı, sus, qoca köpək. Burada Koroğlular at oynatmışdır. Qacar gedir və qoca onun arxasıca. Ah, cəllat bir mürvət, indi qulaq as. Süleyman dünyası sənə də qalmaz. Qalxıb gedir. Qacar yenə qayıdır. Qaya başında dayanır. Bu arada Qacarın sərkərdəsi tələsik gəlir. Şahım, arxa cəbhə çox qorxuludur. Elə bil doğrudan cahan yoludur. Eldarın dəstəsi gəlir irəli. Qırır sərçə kimi bizimkiləri. Odur, yaxınlaşır, gizlənin barı. Oralar çox bəkdir. Çəkin atları, biri bölük göndərin arxaya sarı. Qabağı saxlasın, gizlənincə biz. Budur, buradadır ki əskərlərimiz. Qapıcı gəlir. Şahım, Qarabağın şeyxidir gələn. De gəlsin. Şeyx bir dəstə əyan ilə gəlir. Ey şahım, ey fəxri vətən. Sizin yolunuzu gözləyirdik biz. Sizə duaçıdır nesillərimiz. Buyurun, qapımız açıqdır sizə. Yurdu tapşırırıq əllərinizə. Qacar isə kinayə ilə. Yaxşı, bəs nə oldu o İbrahim xan? Siz arxayın olun İbrahim xandan. Bu gecə qaçmışdır o Dağıstana.
Ha, kaçmışdır kələk başdana. Yaxşı, qoşul bizə, bizimlə də get. Bu vəhşi dağlarda bələdçilik et. Buyurun, buyurun. Gedirlər, bir bölük əsgər danışa-danışa qabağa gəlir. Əlimiz, dişimiz, tüfəngimiz qan. Yorulub bezmədik vuruşmalardan. Dünyadan doymadı şahların gözü. Lah canı doymuşam bunlardan düzü. Dava meydanında bir əskərik biz. Nə desə hazırıq öz sərkərdəmiz. Sən nə danışırsan? Biz əskərik, bir əskərik biz. Yıxır evimizi öz əllərimiz. Axmaq, bu dediyin davalarda sən gülləyə rast gəlib it kimi ölsən. Şahların keyfindən nə azalacaq? Orduya pozğunluq gətirmə sarsaq. Bizi qırıb tökür bu qaçar eldar. Nə qədər qırsa da onun haqqı var. Bu torpaq onundur. Aha, satqınsan. Qılınc vuruşuna keçir əskər və Teymur. Əskərlər toplaşıb iki tərəf olub vuruşurlar. Bu halda Eldarın dəstəsi görünür. Vuruşma gedir. Teymur və bir neçə əskər Eldar tərəfə keçirlər. Teymur deyir. Biz də sizinləyik. Gəlin, qardaşlar. And iç qılıncına. Əskərlər qılınca and içirlər. Vuruşma davam edir. Teymur Eldarın dəstəsinə keçir. Qacarın əskərləri qaçmağa məcbur olurlar. İlyas arxadan Eldar vurmaq istəyir, tüfəng açılmır. İkinci dəfə atana qədər Kür Musanın gülləsi onu yıxır. Eldar deyir, bu nədir, ay Musa? Nə olacaq, heyvan? Vurmaq istəyirdi səni arxadan. Yaxşı, de, durmayın, dayanmaq olmaz. Tələsmə, gözləyək burdaca bir az. Arxada qalanlar gəlib çatsınlar. Bu arada Əli bəy bir neçə adamla tələsik gəlir. Ay, hardasınız? Eldar, ay Eldar. Əli bəy, sən hardan? Tez ol, bir danış. Eldar, daha bizə ümid qalmamış. Çəkilin meşəyə, çəkilin Eldar. Nahaq qırılmasın bizim adamlar. Əli bəy, nə olub? Bir danış, niyə? Sən nə danışırsan? Necə, geriyə? Qaçdı tülkü kimi, qaçdı qabaqdan. Qaçdı İbrahim xan, açıldı yollar. Bizə qəhqəh çəkib güləcək qacar. Yox, yox, basılmaz vətən. Hələ bu dağlarda ölməmişəm mən. Durmayın, çəkilin tez meşələrə. Bizim yuvamızdır bu dağ, bu dərə. Böyük bir qüvvətlə yenə gələrik. Qacarın üstünə biz də gülərik. Eldar gedir, adamları da onun arxasıca geri çəkilirlər. 8-ci şəkil Qarabağda baş verir. Şuşa qalası, xan sarayı, Qacarın kef məclisi. Məclisdə əyanlar, bəylər iştirak edirlər. Qacar, vəzir, şeyx məclisdədirlər. Qacar böyük bir qürurla deyir. Keçdi pəncəmizə gözəl Qarabağ. Öpsün qılıncımı hər qaya, hər dağ. Mən Qacar nəsliyəm, şahlar şahıyam. Mən də yer üzünün bir Allahıyam. Gərək biz qoymayaq daşı daş üstə. Atın yığın yığın leşi baş üstə. Buyruq sizinkidir, adil hökümdar. Sizdə fəzilət də, ədalət də var. Ey böyük hökümdar, ey ulu qacar, sizdəki qüvvətə baş əyir dağlar. Biz də sayənizdə ömür sürürük. Bu fani aləmdə ağ gün görürük. Bizi kömək olsun böyük yaradan. Bu müqəddəs kitab, müqəddəs Quran. Belə deyirlər ki, ağladır yeri, sizin Qarabağın xanəndələri. Hünəriniz varsa bir rast oxuyun. Gözüm yollarda qalmışdır, xəbər yox kür qırağından. Usanmaq bilməyir könlüm yaşıl baş sorağından. Çəmənlər, yasəmənlər göz vurub min cilvə göstərsə, durar könlüm, çıxar seyrə həyatın qəm otağından. Keçər aylar, keçər illər, ey Vaqif, ömür azdır. Düşər bir gün laçın könlü, şeir sənət marağından. Qəzəl Vaqifindir? Bəli, Vaqifin. Nə oldu? Onu tez tapıb gətirin. Vəzir, bu doğrudan da böyük qüdrətdir. Hər sözü, söhbəti canlı sənətdir. Böyük təhlükədir bu şair bizə. Sən nə fikirdəsən? Nə deyim sizə? Buyruq sizinkidir, adil hökümdar. Sizdə fəzilət də, ədalət də var. Şahım, təhlükədir Vaqif doğrudan. Onu gözünüzdən qoymayın bir an. Deyir, qanunlarda yoxdur həqiqət. Deyir ki, pərdədir bütün şəriət.
Nədənsə el-oba çox sevir onu. Bilmir bu qədər tərs olduğunu. Bir də bəlk dostudur o qaçaq eldar. Sizin düşməniniz, bəli, omurdar. Vaqif yaşadıqca qorxudur bizə. Şair görünməsin gözlərinizə. Yazdığı cavabdan bilmişəm onu. Dayan, sovuraram göyə tozunu. Qoy gəlsin, əylənib gülüşək biraz. Bizim dilimizi o bağlayamaz. Vaqifi gətirirlər. Aha, başa əyməyir hüzurumda bu. Yoxdur vicdanında qanun qoxusu. Şair, hökumdarın hüzurundasan. Bunu sizsiz belə düşünürəm mən. Bəs baş əymədin? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Qılıncılar toqquşub iş görən zaman neylər dediyiniz quru bir vicdan? Vicdan dedikləri bir həqiqətdir. Beşiyi, məzarı əbədiyyətdir. Bəs zindan necədir, qaranlıq zindan? Soyuq məzara da zinətdir insan. Yenə göylərdədir şair xəyalın. Əzəldən hüdudu yoxdur kəmalın. Aha, sınıyırdım idrakınızı. Doğrudan bir şair görürəm sizi. Xoşbəxt xərq eyləmiş sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl, çox gözəl, inanın ki mən, sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin bu saatı, bu ulduz, bu ay, sizə tapşırılsın bugündən gərək, ancaq bir şərtim var. Buyurun, görək, gərək fars dilində yazsın sənətkar. Farsın öz qüdrətli şairləri var, nə çoxdur onlarda böyük sənətkar. Bizim bu dağlarımı oğlayan mən də az-az uydururam yeri gələndə. Yaxşı, gələl götür bu inadından, bu qədər naşkür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məslək eşki ilə yaşayanları. Mən ellər bağında azad bir quşam, mənsəbə şöhrətə satılmamışam. Ayağı çarıqlı kiçik bir ölkə, böyük firdosilər yaratdı bəlkə. Dayan, bu baxçanın hər bir budağı, üstündə min çiçək, min gül bitirmiş. Sizin güldüyünüz çoban torpağı, Nizamilər, Füzulilər yetirmiş. Nizamiyə bax, Füzuliyə bax. Günəşi örtsə də qara buludlar, yenə günəş adlı bir qüdrəti var. Görünür, günəşə iştahan vardır. Günəşdən gizlənən yarasalardır. Buna qulaq asmaq çətin peşədir. Niyə? Qulağını çoxdan şişədir. Böhtan işidəndə qızarıb yanar. Doğru söz gələndə pambıq tıxanar. Sizin sözünüzün kəsəri azdır. Oxuyan bülbüldür, dinləyən qazdır. Of, məndə olsaydı bundakı hünər. Ağılsız köpəklər ulduza hürər. Diver cavabını, nə durmusan, din. Hə, yenə döyükür sarsaq gözlərin. Neyləsin, yazığın nə təksiri var? İşıq güclənəndə çaşar qara olar. Şairə sənətdir tikanlı sözlər. Sözdən qızarmaz ki, bozarmış üzlər. Qapıcı daxil olur. Şahım, bir qoca var, gəlsin içəri. De gəlsin, vidadi daxil olub təzim edir. Hakimin hökmü, hünəri, onun vicdanı ilə qardaş olmağı, bizə qalmayacaq dünyanın malı. Vaqifi göstərərək, şairdir, qəlbi var, şirin sözü var, böyük bir ölkənin onda gözü var. O ölsə, dağlar da dildəyi bağlar. Əff edin, yaxşılıq qalar yadigar. Dinin düşməni də ölsün gərək. Xeyr, o Vaqifdir eşqə gələrək. Bəzən qamçılayır zəmanəsini. Allah da çox sevir şeirin səsini. Allah da çox sevir, Allaha yalvar. Onun məndən də çox ədaləti var. Əgər bacarırsa, qoy sağ saxlasın. Siz hökümdarsınız. Yaxşı, qoca mən, artıq əl çəkirəm ölüm fikrindən. Ancaq kəsəcəyəm yazan əlini. Bir də həciv deyən acı dilini. Razısan? Razıyam böyük hökümdar. Mərhəmət sahibi olur ağalar. Eyb etməz sizə də çatar bir əvəz. Qatır cinsisiz, doğub törəməz.
Vaqif, indi get, saray həyatını büsbütün tərk et, gərək yaşamasın qədir naşunaz. Sənsə həqiqətin ağzına daş bas, mən az görməmişəm bu sarayları, burada göyə qalxan ahuvayları, görmüşəm şahların vəfasını mən, xanların zülmünü, cəfasını mən, görmüşəm zamanın min rüzgarını, dustaq anaların gözyaşlarını. Nifrət, qan çanağı taclara nifrət, var olsun azadlıq, bir də məhəbbət. Vaqif çıxır, qacar sehidlətlənərək Vaqifin arxasınca. Aparın, aparın onu zindana, gözdağı çəkdirin Azərbaycana. Qızılı uçsa da qara torpaqlar, yenə qiymətini özündə saxlar. Vidadi deyib çıxır. Bəri bax, dayanma burada Zülfüqar, Vaqifi zindana sən özün apar, bir quş da səhməsin onun yanından. Baş üstə, yatmaram gecəni bir an, əsən küləkdən də gözlərəm onu. Mənim vicdanım da qəlbim də qandır, dünya qan üstündə bir xanimandır. Buyruq sizinkidir, adil hökümdar, sizdə fəzilət də, ədalət də var. Dağılın, dağılın, boğuldum yenə, nə deyim, nə deyim talə deyənə, könlüm ayrılmıyır xanimanından, gözlərim doymur insan qanından. Bu nədir, canımda şütmələr var, aha, nə darındı bu uçurumlar? Gözlərim qaralır, aman, ölürəm. Bu nədir, yoxsa gülürəm? Günahsız qanlar mı gözümə durur? Yox, yox, hələ qəlbim qayda ilə vurur. Xeyr, ölməmişəm, hələlik sağam, indi mən ölümlə çarpışacağam.